kəsiksiz əməliyyat növündən danışırıq. Tək kəsik vasitəsilə həyata keçirilən cərrahiyyə gənc xanımların özəlliklə iz qalmaması üçün seçim elədiyi bir metoddur. Dikiş çox kiçik bir kəsik olduğu üçün əməliyyat bölgəsinə hər hansı bir sarğı qoymağa ehtiyac yoxdur. Biz xəstələrə ümumiyyətlə tövsiyə edirik, 24 saat sonra sarğını aça bilərlər. Bu cür əməliyyatda ağrı minimum səviyyədə olduğu üçün çox ağrı kəsiciyə ehtiyac olmur. Salam, hər vaxtınız xeyir. Bu həftə həkim sənədində Avrasiya Hospitalın əməliyyatxana və reanimasiya şöbəsindəyik. Bugün mövzumuz cərrahidir. Bugün elə bir cərrahi texnikadan danışacaq ki, yəqin ki, hamını maraqlandıracaq. Çünki reklamlarda çox istifadə olunan kəsiksiz əməliyyat növündən danışırıq və bugün bəhs edəcəyimiz əməliyyat həqiqətən də demək olar ki, kəsiksiz aparılır. Çünki əməliyyat nəticəsində siz əməliyyatın çapığını tapa bilməyəcəksiniz. Bugün verilişimizin qonağı Avrasiya Hospitalın ümumi cərrahiyyə uzmanı operator doktor Azər İsmayılovdur və bugün sizin həm əməliyyatxanamızı görmə imkanınız var, həm doktorumuzu daha yaxından tanıma imkanınız var, həm də pasientimiz haqqında ətraflı məlumat alma imkanınız var. Gəlin həkimimizi tanıyaq. Dediyim kimi əməliyyatxanadayıq, çünki bugün mövzumuz cərrahidir. Azər doktordur qonağımız. Azər doktorun əməliyyatı bir dəqiqə başa çatıb. Əslində çox sağ olun ki, bizi qəbul elədiniz. Əməliyyat barədə, xəstəlik barədə bir balaca məlumat almaq istəyirik. Nə əməliyyatındaydı, hansı əməliyyat icra olunurdu? Əməliyyatımız öd kisəsi əməliyyatı idi, xolestektomiya. Xəstəmiz 28 yaşında qadın xəstə, təxminən 6 aydır şikayətləri mövcud xəstəxanamıza müraciət etmə səbəbi. Ciddi şəkildə qarın ağrıları olmaz səbəbilə xəstə xanımıza müraciət elədi. Xəstədən aldığımız məlumat aparılan analizlərin nəticəsi olaraq öd daşı xəstəliyi diaqnoz qoyduq xəstəyə. Bugün əməliyyatımızı uğurla həyata keçirdik. Laparoskopik xolestektomiyanın alternativi olan SIS metodu ilə həyata keçirdik əməliyyatı. Xəstənin öz istəyi ilə həyata keçirildi bu əməliyyat. Xəstə niyə məhz bu üsulu seçdi? Yəni, onun üçün bir fərqi var idi mi? Hansı formada əməliyyatın icra olunacağını? Ümumiyyətlə, bu SIS metodu single incision laparoskopi sövgü, yəni tək kəsik vasitəsilə həyata keçirilən cərrahiyyə. Burada ümumiyyətlə, gənc xanımların özəlliklə iz qalmaması üçün seçim elədiyi bir metoddur. Onun üçün xəstənin öz seçiminə buraxdıq biz bunu. Xəstə bu metodla əməliyyat olmaq istədi və biz də bunu icra elədik. Əməliyyatımız uğurla alındı, hər hansı problem çıxmadı ortaya. Xəstəmiz birazdan stasionlara çıxacaqdır. Bəs əməliyyat barədə siz bizə daha ətraflı məlumat verə bilərsinizmi? Heç olmasa bu əməliyyatı animasiya olaraq və yaxud şəkillər olaraq görmə imkanınız varmı? Bəli, əməliyyatdan indi çıxdım. İstərsəniz mənim otağımda daha ətraflı olaraq əməliyyat haqqında sizə əl olur. Təşəkkür edirəm. Hal-hazırda düşürük 3-cü mərtəbəyə, poliklinika şöbəsinə, doktorun otağına və əməliyyat haqqında daha detaylı bilgi alacağıq. Xəstəmiz hələ ki əməliyyatxanadadır. Bir balaca anesteziyadan özünə gəldikdən sonra 6-cı mərtəbə stasionara düşəcək və mütləq yanına gedəcəyik əhvalını öyrənmək üçün.
Biraz öncə qeyd etdiyim kimi, əməliyyat uğurla həyata keçildi. Əməliyyat SİS metodu ilə həyata keçirildi. SİS açılımı tək dəlik vasitəsilə həyata keçirilən cərrahini ifadə etməkdədir. Ümumiyyətlə, bu metod normal standart laparoskopik cərrahi alternativ olaraq təkmilləşdirilmişdir. Son 10 ildə dünyada artıq istifadə olunan bir metoddur. Əməliyyat yöntəmi ümumiyyətlə göbəkdən tək bir kəsik aparılaraq əməliyyat həyata keçirilir. Bu əməliyyatda göbəkdən aparılan kəsik sonrası göbək kəsikdən bir port yerləşdirilərək əməliyyat həyata keçirilir. Portun özünə məxsus xüsusiyyətləri vardır. Buradan bir neçə alət yerləşdirmək mümkündür. Bu alətlər vasitəsilə də əməliyyat, qarın boşluğunda olan əməliyyat həyata keçirilir. Ümumiyyətlə, əməliyyat ümumi narkoz, ümumi anesteziya altında həyata keçirilir. Təxminən əməliyyat müddəti orqandan asılı olaraq 1 saat ilə 2 saat arasında dəyişməkdədir. Əməliyyatımız uğurla icra olundu. Mən istərdim bizim izləyən tamaşaçılara laparoskopik cərrahi haqqında daha ətraflı məlumat verim. Ümumiyyətlə, laparoskopik cərrahiyyə tarixində çox böyük bir cığır, bir özünə məxsus bir iz açmışdır. Bütün zamanlarda cərrahlar hər zaman böyük kəsiklərin əvəzinə daha kiçik kəsiklərlə əməliyyat etmək üçün bir çox çalışmalar, araşdırmalar eləmişdir. Laparoskopik cərrahiyyə ümumiyyətlə qarın boşluğuna böyük bir kəsik aparılmadan bir neçə kiçik dəlik vasitəsilə qarın boşluğuna daxil olaraq icra olunan əməliyyatdır. Bu zaman qarın boşluğuna optik kamera ilə baxılır və xüsusi alətlər vasitəsilə əməliyyat icra olunur. Son 20 ildə çox ciddi şəkildə təkmilləşmişdir bu metod. Son 10 ildə isə laparoskopik cərrahiyyə alternativ olaraq SİS metodu təkmilləşdirilmişdir. SİS, Single Incision Laparoscopic Surgery, yəni tək kəsik vasitəsilə aparılan laparoskopik cərrahiyyəni ifadə etməkdədir. Bu zaman normal standart laparoskopikdən fərqli olaraq 3-4 dəlik yerinə sadəcə tək bir dəlik vasitəsilə əməliyyat icra olunur. Əməliyyat ümumiyyətlə qarın boşluğuna göbək nahiyəsindən aparılan kiçik bir kəsik vasitəsilə xüsusi bir port yerləşdirilir. Bu portun özünə məxsus xüsusiyyətləri vardır. Bu portdan daxil edilən 3, bəzən 4 alət vasitəsilə əməliyyat yerinə yetirilir. Normal standart laparoskopikdə olduğu kimi burada da əməliyyat ümumi anesteziya altında həyata keçirilir. Animasiyada gördüyümüz kimi xəstə əməliyyat masasında göbək bölgəsi işarətlənir və bu göbək bölgəsindən təxminən 1 santim yarım və ya 2 santim bir kəsik aparılır. Daha sonra buradan xüsusi port yerləşdirilərək laparoskopik SİS alətləri daxil edilir və əməliyyat icra edilməyə başlayır. Əməliyyat taktikası normal laparoskopik cərrahiyyədə olduğu kimi icra edilir. Bu metod vasitəsilə ümumiyyətlə qarın boşluğunda standart laparoskopikdə icra edilən demək olar ki, bütün əməliyyatlar icra edilir. O cümlədən öd kisəsi, appendektomiya, dalaq əməliyyatı, mədə əməliyyatı və bağırsaq əməliyyatları icra edilir. Əməliyyat təxminən müddəti ümumiyyətlə 1 saat ilə 2 saat arasında dəyişməkdədir. Standart laparoskopik əməliyyatda olduğu kimi burada da ümumi narkoz altında əməliyyat həyata keçirilir.
5-ci mərtəbədə stasionardayıq. Gəlmişə görə xəstəmiz əməliyyatdan çıxdıqdan sonra özünü necə hiss edir? Artıq hardasa 2 saata yaxın vaxt keçib. Bu müddət ərzində xəstə artıq anesteziyadan tam uyanmalı idi və Azər doktor artıq içəridədir. Xəstənin təyinatını verir. Yəqin ki, biz də içəri daxil olub görə xəstəmiz özünü necə hiss edir? Gəlin görək. Verişin əvvəlində qeyd etdiyimiz kimi, xəstəmiz gənc bir xanımdır. Xüsusilə əməliyyatının tək portlu cərrahiyyənin olmasını istəyirdi. Bir az sonra doktordan soruşacaq əməliyyatın, bu əməliyyatın üstünlükləri nədən ibarətdir. Hal-hazırda 1607-ci palatadadır, özünü yaxşı hiss eləyir. Bir neçə dəqiqə sonra doktorla birlikdə xəstəmizə baş çəkəcəyik. Bu arada təyinat yazırsınız xəstəyə. Ağrı kəsici təyin olunub, amma bildiyim qədərində bu qədər böyük dozlarda ağrı kəsiciliyə ehtiyac yoxdur bu əməliyyatdan sonra. Bəli, bəli. Bir az öncə də qeyd elədiyim kimi, ümumiyyətlə bu əməliyyatın üstün cəhətlərindən biri ağrının minimum səviyyədə olması, ümumiyyətlə xəstələrin daha az ağrı kəsici ehtiyacı olması və üstün cəhətlərindən biri olur ki, xəstələrimiz eyni gün evlərinə gedə bilərlər rahatlıqda. Bu, hər bir pasiyentin əməliyyatdan öncə verdiyi ən vacib suallardan biridir ki, əməliyyatdan sonra xəstəxanada nə qədər müddət qalacağım? Normalda, hətta laparoskopik əməliyyatlardan sonra bir sutka xəstəni nəzarət altında saxlayırıq, amma bu zaman bu əməliyyatda ehtiyac yoxdur. Ümumiyyətlə, standart laparoskopidə biz xəstələri bir gün stasionarda, xəstəxana şəraitində nəzarətdə saxlayırıq. Bu əməliyyatın üstün cəhəti odur ki, xəstələr ümumiyyətlə minimum səviyyədə ağrı hiss etdikləri üçün, yəni narahatçılıqları az olduqları üçün rahat bir şəkildə evlərində dincələ bilirlər. Deməli, ağrı yoxdur, rehabilitasiya müddəti minimumdur. Nə qədər vaxt sonra bir insan əməliyyat olduqdan sonra işinə qayıda bilər və yaxud nə qədər vaxt sonra normal həyatına qayıda bilər? Ümumiyyətlə, hər hansı bir problem ortaya çıxmazsa, xəstələr 2 gün sonra normal həyat şəraitinə qayıda bilərlər. Bəzi pasiyentlərin çox maraqlı xüsusiyyətləri var. Bəlkə də əməliyyatdan qabaq heç vaxt sportla məşğul olmamışdılar. Amma əməliyyatdan sonra bu sual, bilmirəm, sizə yönləndirilibmi? Amma çox yönləndirilir ki, nə zaman idmanla məşğul olmağa başlaya bilərəm? Həqiqətən, xolistektomi əməliyyatından sonra, xüsusilə tək portla aparılan əməliyyatdan sonra, nə zaman insanlar idmanla məşğul ola bilərlər və yaxud sərbəst hərəkət eləyə bilərlər? Ümumiyyətlə, böyük kəsiklər aparılan əməliyyatlarda xəstələrdə yara yerində, yəni yırtıq əmələ gəlmə ehtimalı yüksək olduqları üçün ümumiyyətlə biz xəstələrə bir neçə tövsiyələr edirik və eyni zamanda çox ağırlıq qaldırmamaları, yəni qarın daxil təzyiqin artmamasına üçün bir neçə tövsiyələr edirik və bu əməliyyatda tək bir kəsik olduğu üçün və bu kəsik 2 santimdən belə az olduğu üçün hər hansı ciddi bir problem çıxmayacağına görə xəstələr çox rahatlıqla hər hansı bir idman fəaliyyətinə məşğul ola bilərlər. Hər bir pasiyenti əməliyyatın müəyyən bir məqamı maraqlandırır. Bəziləri maraqlanırlar ağrısı ilə, bəziləri narkoz ilə, xüsusilə gənc xanımlar, pasiyentimizə gənc olduğu üçün bu diqqətini cəlb edir. Gənc xanımları əsasən əməliyyatdan sonra qalacaq çapıq çox maraqlandırır. Çünki əgər əvvəlki aparılan əməliyyatları nəzərə alsa, xüsusilə açıq xolistektomiyanın çapığını göz önünə alsa, bu hal-hazırda demək olar ki, möcüzədir. Yəni, öd kisəsi çıxarılır, ancaq bədəndə qalan izi demək olar ki, tapmaq mümkün deyil, deyilmi? Çox yaxşı bir məqama toxundunuz. Ümumiyyətlə, gənc insanların, xüsusilə də xanımların seçimi olur bu əməliyyat metodu. Çünki burada olan kəsik həqiqətən göbəyin tam içərisindən olduğu üçün həm bura estetik dikiş qoyulur və eyni zamanda olan dikişdən göbək içərisində gizləndiyi üçün demək olar ki, hər hansı bir skar toxuması və ya hər hansı bir iz qalmır. Yaşlı insanlar üçün və yaxud şəkər xəstəliyinə əziyyət çəkən insanlar üçün də bu yenə də üstünlükdür, deyilmi? Bəzi pasiyentlərdə? Təbii ki, yəni kəsik nə qədər kiçik olarsa, orada hər hansı bir infeksiya və ya hər hansı bir ağırlaşma daha da az olacaq və bunun üçün ən önəmli yaşlı xəstələrdə də bunun üstünlüyü ondan ibarətdir ki, ümumiyyətlə yaşlı xəstələr ağrını minimum səviyyədə hiss etdikləri üçün daha rahat hərəkət edə bilirlər və bu əməliyyatdan sonraki periodda xəstələrin gündəlik həyat tərzinə qayıtmalarına çox böyük imkan sağlayacaqdır.
Deməli, üstünlükləri ağrısız olması, rehabilitasiya müddətinin çox qısa olması, insan dediniz ki, bir gün sonra, hətta bugün axşam Aytan xanımı evə buraxa bilərik və bəli, bəli. O haradasa bir neçə gün sonra normal həyatına davam edə bilər. İnfeksiyalaşma riski çox aşağıdır, ağrı kəsicilərə ehtiyac olmayacaqdır evdə. Biz nəyə fikir verməlidir? Pasiyent, əməliyyat olunmuş bir pasiyent evə yazıldıqdan sonra nəyə fikir verməlidir və yaxud nə vaxt yenidən müayinə üçün xəstəxanaya gəlməlidir? Ümumiyyətlə, bu əməliyyatdan sonra biz xəstələrə normal standart laparoskopik cərrahiyyə tətbiq etmiş xəstələrlə eyni bir neçə tövsiyələrimiz var, onları veririk və bundan sonra hər hansı bir əlavə bir şeyə ehtiyac olmur. Yəni, xəstələr normal 2 həftə sonra, 3 həftə sonra normal öd kisəsinin olmamasına adaptasiya olurlar, hər hansı bir problem ortaya çıxmır və normal həyat tərzlərinə qayıdırlar. Aytan xanımın yarasını müayinə elədik. Hər şey yaxşıdır, deyim doktor? Hər şey qaydasındadır. Əməliyyatdan təxminən 3 saat olur əməliyyat bitibdir. Xəstə özünü yaxşı hiss edir, hər hansı bir problem yoxdur. Ümumiyyətlə, bu cür əməliyyatda ağrı minimum səviyyədə olduğu üçün çox ağrı kəsicilə ehtiyac olmur. Xəstəmiz təxminən əməliyyat bitdikdən 6 saat sonra sulu yeməklər qəbul edə bilər. Ondan sonra qida rejimini artıra bilər. Qida rejimi necə artırılacaqdır? Yəni, xəstəlikdən nə formada icra olmasına asılı olmayaraq, müəyyən bir diyeta tətbiq olunacaq yəqin ki, pasiyentə? Təbii ki, ümumiyyətlə, əməliyyatdan sonra sulu qida qəbuluna biz tövsiyə edirik. Daha sonra yumuşaq yeməklər və daha sonra normal qidaya keçə bilərlər xəstələr. Qadağan olunan yemək varmı? Yəni, bir müddət bu yeməyi yiyə bilməzsiniz. Dediyiniz... Ümumiyyətlə, bizim hər hansı bir qadağamız yoxdur, sadəcə tövsiyələrimiz azaltmaq yönündədir. Xəstələrimiz əməliyyatdan sonraki periyodda normal standart laparoskopikdə olduğu kimi SIS metodu ilə icra etdiyimiz laparoskopi əməliyyatındadır. Xəstələr təxminən 1-2-3 həftə qızartma, yağlı, geç həzmə olunan yeməklərdən uzaq duracaqlar. Ondan sonra normal həyat tərzində dönə bilərlər. Daha bir sual, hansı ki, xəstələrin də çoxunu maraqlandır məndir. Dikişlər nə vaxt söküləcək və yaxud nə zaman xəstə sarğını dəyişmək üçün gəlməlidir və yaxud özümü evdə dəyişəcək sarğısını? Ümumiyyətlə, dikiş çox kiçik bir kəsik olduğu üçün təxminən 1 santim yarım və 2 santim orada bir kəsik olur. Bu kəsik də zaten estetik olaraq dikildiyi üçün hər hansı bir alınacaq bir dikişə ehtiyac yoxdur. Və ümumiyyətlə, əməliyyat bölgəsinə hər hansı bir sarğı qormağa ehtiyac yoxdur. Biz xəstələrə ümumiyyətlə tövsiyə edirik, 24 saat sonra sarğını aça bilərlər və duş ala bilərlər. Və bundan sonra müəyyən bir müddət sonra yenidən xəstəxanaya gəlmələrinə ehtiyac varmı? Hər hansı bir müayinəyə və yaxud sizin nəzarətinizdə olmalı? Təbii ki, çox elə ciddi bir nəzarətə ehtiyac yoxdur, amma ümumiyyətlə çıxarılan öd kisəsi histopatolojik analizə getdiyi üçün təxminən biz xəstələri bir 10 gün sonra həm yara yerlərinə baxmaq üçün, həm xəstələrin özlərini dəyərləndirmək üçün, həm də analizin cavabına baxmaq üçün xəstəxanaya dəvət edirik. Ümumiyyətlə, hər hansı bir ciddi şəkildə bir nəzarətdə olmaqlarına ehtiyac yoxdur. Bugün əməliyyatdan sonra bütün gününüzü bizə sərf elədiniz. Həm tək portlu cərrahiyyə haqqında ətraflı məlumat aldıq sizdən, həm öd daşı xəstəliyi haqqında kifayət qədər doğru məlumat aldıq. Vaxtınızı aldığımız üçün üzr istəyirik. Bir daha çox təşəkkür edirik. Çox sağ olun. Mən də bu gözəl çəkil üçün sizə təşəkkürümü bildirəm. Çox sağ olun. Bugün Avrasiya Hospitalının cərrahiyyə şöbəsində idi və qonağımız hospitalımızın uzman cərrahı operator doktor Azər İsmayılov idi. Bugün laparoskopik cərrahiyyədən, tək portlu cərrahiyyədən danışdıq, onları müqayisə elədik və ümid edirəm ki, əgər hər hansı bir cərrahi probleminiz varsa, hara müraciət edəcəyinizi artıq bilirsiniz. Bu həftəlik sizinlə vidalaşırıq, ümid edirik ki, gələn həftəyə qədər özünüzə yaxşı baxacaqsınız. Hələlik.